Vətən müharibəsində itkin düşən daha bir əsgərin nəşi tapılıb. İtkin düşmüş müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əsgər Məsimov Əkbər Yunisoğlunun meydi tapılaraq şəxsiyyəti müəyyən edilməklə aidiyyəti üzrə təhvil verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olunub. Əkbər Məsimov sentyabrın 27-sində Murovdağ döyüşləri zamanı itkin düşüb. İtkin düşmüş digər hərbi qulluqçuların olduqları yerlərin müəyyən olunması məqsədilə əməliyyat istintaq tədbirlərinin icrası davam etdirilir. Eləcə də axtarış qrupları tərəfindən hazırda intensiv işlər aparılır.